Təhmasib Production təqdim edir. Dollar alov saçır əcdahadı, manatı öldürdü ümid Allahadı. İş güc yoxdu, hər şey bahadı, batabatçılıqdı. Naracuba batabatçılıqdı. Hər gün yeni bir ideya qoyulur, pulu olanlar da qaz kimi yolunur. Kim arda tutuldu cərimə olunur. Ata atçılıqdı, qısa konkret. Ata atçılıqdı. Təhmasib Production təqdim edir. Rayon maşınları ağdır, qaradır, şəhərə qoymuyurlar macaradır. Güya ki onlar provka yaradır. Narahatçılıqdır. Bu nə bir an? Narahatçılıqdır. Şirkətlər işini saxlayır sənin, bu işlər ürəyimi dağlayır sənin. Kimə pul deyirsən ağlayır sənin. Qaramatçılıqdır. Belə bir şey olar. Qaramatçılıqdır. Söyməyəni söyməyim, dar günüzə gəlməyəni söyməyim, toya pul sala bilməyəni söyməyim. Camatçılıqdır. Ayıbdır. Camatçılıqdır. Dəyişir vəziyyət, baxa-baxa qalırıq, görəsən düzələr xəyala dalırıq. Yaşamırıq amma nəfəs ki alırıq. Salamatçılıqdır. Şükür Allah. Salamatçılıqdır. Təhmasib Production təqdim edir.